Hiç gözlemezdim. Hiç. Hamdan gözleyerdim ama senden gözlemezdim. Her bir dertten olar yaman ayrılık. Xarakter olarak xarizmatik insandı. Mən o insanı beğenirəm. Müxtəlif obrazlara girə bilərəm, ama istisnalar var. Məni son vaxtlar təəccübləndirəcək və qorxadacaq bir hadisə yoxdur. Aysel Məmmədova, 37 yaş, 1.63 boy, çəki 62. Saç rəngim kürən şabaldı, gözlərimin rəngi şabaldı. Türk dilində biraz bilirəm, Rus dilində azmaz, İngiliz dilində yaxşı oxuya bilirəm, danışa bilmirəm, başa düşürəm. Eləcə də Rus dilində başa düşürəm, tam olaraq danışa bilmirəm, ancaq özümü ifadə edə bilərəm az çox, hardasa. Belə, türkcəmi daha yaxşı bilirəm. Azərbaycanca təbii ki, səlis həm yox, oxumağı, həm yazmağı bilirəm. Təhsilim ixtisasçı müəlliməyəm, sinif müəlliməsi. Hal-hazırda işləmirəm, işsizəm. Müxtəlif işlərdə çalışmışam, yəni ixtisasımdan asılı olmayaraq. Özümə uyğun, bacardığım qədər. Əsasən, çəkilişlərdə iştirak eləmişəm. Bir də müxtəlif işlərdə, promo, aksiyalarda, satıcı, reception, belə işlərdə çalışmışam. Belə, yəni, ən çox maraqlı kitabları oxumağı, musiqi dinləməyi, incəsənətə aid olan, nəsə rəsmi əsər, sərgi falan olanda getməyi sevirəm. Hobi olaraq ən çox bunlara lap çox marağım var. Hobi kimi qəbul edirəm bunları. Ən sevindirən hadisə, təəssüf ki, sevindirici bir hadisə yoxdur son vaxtlar, pandemiya ilə əlaqədar olaraq. Əsasən, təəssüf ki, kədərləndirici hadisələr olub. O qədər də sevindirici hadisələr olmayıb. Ailə daxili, məsəl üçün, qardaşımla bağlı ciddi problem yaşamışıq. O məni çox üzüb, üzüntü verib. Yəni, belə sevindirici bir hadisə. Ancaq ona əsasən sevinə bilərik ki, şükür ki, hal-hazırda sağ-salamatıq. İnşallah gələcək ümidlərlə baxırıq. Hər şey ümidvaram ki, çox gözəl olar, çox yaxşı olar. Belə, inşallah sevinərik gələcəkdə. Demək olar ki, qorxum. Əvvələr bu suala əhatəli cavab verərdim və yaxud fikirlərim vardı bu barədə. Amma məni son vaxtlar təəccübləndirəcək və qorxadacaq bir hadisə yoxdur. Ümumiyyətlə, qorxum yoxdur. Çünki nə olacaqsa, olacaq. Həşərat olaraq adətən qızlar sıçandan qorxur, mən qorxmuram. Ümumiyyətlə, həşəratlara çox rast gəlmirəm. Əsasən, evdə olduğumuz üçün, ofisdə, hər hansısa bir iş yerində falan. Təmizliyə yaxşı riayət olunduğu üçün həşəratlara rast gəlmirəm, ona görə də qorxmuram. Mənə əsasən minnət qoymaq, sevmədiyim bir xüsusiyyətdir insanlarda. Yəni, düzdür, əsasən yaxşılıq eləyirsən, yaxşılığı Allah xatirinə eləyirsən ki, yəni, insan bilməsə də Allah bilər, ancaq o yaxşılığın, qarşılığını gözləməsən belə, yaxşılığın olunduğunu bilməməsi, heç fərqinə varmaması qıcıq verir və minnət qoymaq ən çox zəhləm gedən bir şeydir. Əsəbləşirəm deyəndə sadəcə baxıram, gülümsəyirəm çox vaxt, gedirəm, yenə deyirəm, təəccübləndirəcək bir şeylər olmadığı üçün İstəsməz bilirəm ki, qarşı tərəfdəkinin reaksiyası nədir, necə olacaq, necə olacaq. Ona görə onu özümə əvvəlcədən adaptasiya olunuram ki, onun verəcəyi cavabı, yəni yenə də o minnət hissindən irəli gələrək verəcəyi cavaba alternativ bir olaraq nəsə bir ani bir hərəkət edirəm də. Ola bilsin, bu gülümsəməklə də ola bilər, sərt baxışla da ola bilər, səs yüksəltməsi də ola bilər. Heç gözləməzdim, heç. Hamdan gözləyərdim, amma səndən gözləməzdim. Bu qədər də olmaz. Həmişə belə edirsən, amma axırda minnət qoyursan. Çox təəssüf. Heyf. Çox heyf. Şeir, daha doğrusu əvvələr daha çox yadımda qalırdı. Mən son vaxtlar şeiri oxuyuram. Mənası daha çox yadımda qalır, nəinki özü kuplet olaraq yadımda qalmır. Musiqiyə daha çox önəm verirəm. Şeir poeziyanı sevirəm poeziya olaraq, amma yəni dərin mənalı poeziyanı sevirəm. Sadəcə musiqini ən çox xoşlayıram. Poeziyada yadımda qalan bir şey yoxdur o şeirlərdən. Edərəm, səsim də var. Uşaq vaxtda müğənni aktris olmaq istəmişəm. Aha, mən həmişə zümzümə elədiyim bir şey ifadə eləmək istəyirəm. Fikrimdən gecələr yata bilmirəm.
Bu fikri başımdan ata bilmirəm. Neyləyim ki sənə çata bilmirəm. Neyləyim ki sənə çata bilmirəm. Ayrılık, ayrılık, aman ayrılık. Her bir dertten olar yaman ayrılık. Rəhmətli Teoman Adıgözəlovu çok sevirdim. Yaşar Nuri, yəni karfeylər də demək olar ki. Nəsbə xan Zeynalovadır. Amma ən çox, çox səmimi insandır. Yəni onun həyat hekayətində işləyən də, öz həyat tərzində, başqalarının işləyən də ən çox Teoman Adıgözəlovu çox sevmişəm. Aha, Fuad Poladov, yəni xarakter olaraq, yəni onun interesini belə rollarda çəkirlər də, necə deyim, xarakter olaraq xarizmatik insandır. Mən o insanı bəyənirəm. Yəni canlı olaraq belə son vaxtlar aktyorlar bilmirəm, amma o ikisi, hər ikisi rəhmətə gedib. Onları daha çox izləyirdim və daha çox simpatiyam var idi. Mən özümü aktrisa olaraq müxtəlif obrazlara girə bilərəm, amma istisnalar var. Məsəl üçün, ən çox dramatik, romantik, dramatik ola bilər. Elə hesab edirəm ki, dramatik, romantik ola bilər, amma eyni zamanda da, belə desəm də pis çıxmasın, son vaxtlardan demirəm, ola bilsin fikirləşirə bilər ki, mən hər hansısa filmlərdən təsirləm deyirəm, xeyr. İçimdə son vaxtlar olan istəkdən belə mafiyoz rolları daha çox istəyərəm. Yəni mafiyoz xanım. Çünki mən Azərbaycan kinosunda baxıram ki, bu rolu oynaya biləcək. Demirəm ki, aktrisa yoxdur. Amma bu rolda, son vaxtlar bu yöndə olan filmlər yoxdur ki, yəni sırf xarici ölkələrdə kimi qadın cinayət ola bilər, cinayət törədən və yaxud mafiyoz belə bir rol yoxdur. Oynanılan belə bir şey. Ən çox komikdir, dramatik janrlardadır, amma sırf o obrazda özümü görmək istəyərdim. Və inanıram ki, öhdəsindən gələrdim. Çünki ən azından haradasa məndə o sərtliklər, sərt çizgilər var. Yəni, çəkiliş setinin, aktyor komandasının, ümumiyyətlə, A-dan tutmuş Z-yə kimi, nə kimi proseslər gedirsə bu incəsənətdə, onların hamısının vahid bir mərkəzdən idarə olunmasını istərdim. Yəni, müxtəlif təbii ki, şöbələr olacaq. Hərəsində özünə aid kadrları falan. Yəni, vahid bir mərkəzdən. Çünki var, başa düşürəm, kino studiya var, 20 yan var da və yaxud geyimlərlə bağlı olan kino studiyalar və yaxud aparaturalar haradan sağlar, elə bir şey yox. Yəni ki, istəyərdim ki, vahid bir orqan, vahid bir mərkəz olsun. Hər şey oradan, yəni həm ixtisaslaşmış şəkildə insanlar olsun, masoka tipli adamlar da olsun, problem deyil. Amma həm də ən çox önəm verilsin incəsənət sahəsini qutaran insanlara. Təəssüratlarım çox xoş idi. Çox şad oldum sizi tanımağıma. Ümidvaram ki, əməkdaşlığımız gözəl alınar. Təşəkkür.